İstəyirsən növbəti bir mahnını səsləndirəsən Rifanda. Buyurun, buyurun. İlk dəfə bizim dalğamızda, ilk dəfə Azərbaycan bəli. Dinləyicilər, salamlayıram, razı olun, sizləri salamlayıram, bayramınızı təbrik edirəm. Təşəkkür. Səbəb, mənə də gəlirsən bu yaşlılara, yəni o papaq atırsan. Yox, adət ənəmizə sadiqəm. Yəni ki, çalışır ki, ölçəyim yaşlılarımızla, yəni. O, belə deyək, o maraqlıdır. Sözün deməyə dodaq dilə naz eyləyir, dodaq dilə naz eyləyir, naz eyləyir, naz eyləyir, dil dodağa naz eyləyir.